Deməli, əhəng suyunun üzərindən CO2 buraxılması ilə bağlı məsələlər bilirik ki, testlərə çox düşür. Əhəng suyu nədir? Kalsium OH2. Kalsium OH2 məhlulunun üzərindən CO2 keçirəndə əvvəlcə burada belə bir reaksiya baş verir. Bax, kalsium OH2 CO2 ilə reaksiyaya daxil olur. Kalsium CO3 üstəgəl H2O alınır. Əgər CO2-ni biz artıq miqdarda götürsək, yəni artıqlaması ilə götürülmüş CO2 buraxılır deyilsə, o zaman biz fikirləşməliyik ki, bax bu alınan məhsulların da üzərinə CO2 gəlmək lazımdır. Müəyyən miqdarı çevrildi kalsium CO3 və suyu əmələ gətirdi. Yerdə qalan miqdarı isə, yəni əgər artıq miqdarda götürmüşüksə, o zaman gəlir kalsium CO3 və su ilə birlikdə reaksiyaya daxil olur. CO2-nin artıq miqdarı. Nəticədə kalsium hidrokarbonat alınır. Deməli, bizim əvvəlcə əlimizdə nə var idi? Kalsium OH2. Sonra CO2-ni qabın üstündən keçirdəndə kalsium CO3 aldıq. CO2-ni əgər artıq miqdarda keçirmişiksə, növbəti mərhələdə kalsium hidrokarbonat aldıq, kalsium HCO2. Bizdən indi bax, misal üçün, bu sualda soruşur ki, elektrik keçiriciliyinin karbon qazının həcmindən asılılığı hansı halda doğru verilib? Sırf bu reaksiya üçün istəyir. Sənə demir ki, CO2-ni artıq miqdarda götürmüşük. Elə bir şey vurğulamayıb. Sırf bu reaksiyanı istəyirsə, onda birinci reaksiyaya baxacaqsan, artıq ikinciyə baxmayacaqsan. CO2-ni artıq miqdar götürsək, onda ikinci reaksiyanı da nəzərə almalıyıq. Deyir, bu reaksiya zamanı elektrik keçiriciliyinin karbon qazının həcmindən asılılığı. Karbon qazı heç verilməyəndə bizim qabımızda nə var idi? Kalsium OH2 var idi və kalsium OH2 bilirik ki, suda həll olan əsasdır. Yəni qələvidir. Qələvilərdə qüvvətli elektrolitlərdir, elektriki yaxşı keçirirlər. Deməli, CO2-nin həcminin, mol miqdarının və ya kütləsinin minimal olduğu halda kalsium OH2 burada maksimum miqdardaymış və kalsium OH2 maksimumdursa nə deməkdir? Elektrik keçiriciliyi də maksimummuş. Yəni tərsdir də bunlar bir-biri ilə. CO2 yoxdursa, deməli elektrik keçiriciliyi maksimaldır. Misal üçün, bu hissə elə bil uyğun gəlir. CO2-nin minimal miqdarı elektrik keçiriciliyinin maksimal miqdarına uyğun gəlir. Bunu götürə bilərik. Ardına baxıram, ardıca nə olub? Kalsium CO3 əmələ gəlib. Düzdür, kalsium CO3 də çöküntüdür. Bu onsuz da elektrik cərəyanı çox az keçirdir. Kalsium CO3 də çöküntüdür, elektrik cərəyanı keçirmir. Deməli, elektrik keçiriciliyi CO2-nin miqdarını artırdıqca azalacaq. Çünki CO2-nin miqdarını artırdıqca biz çöküntü ilə su alırıq. Və nəticədə CO2 artırsa, keçiricilik azalmalıdır. Çünki CO2-nin artmağı çöküntünün alınmağı deməkdir. Keçiricilik nə etməlidir? CO2 artdıqca azalmalıdır. Bax, CO2-nin miqdarının maksimum olduğu nöqtəyə keçiriciliyin miqdarının minimal olduğu nöqtə uyğun gəlir. Deməli, cavabımız D variantıdır. Qrafiki daha sadə formada belə də izah edə bilərik ki, CO2 artdıqca çöküntü alındığı üçün keçiricilik azalır. Burada da verilən azalma qrafiki hansıdır? D variantıdır. Biz azalmanı belə də göstərə bilərdik. Azalır müəyyən qiymətə qədər, sonra sabit qalır. Bu formada da azalma göstərmək olardı və yaxud da ki, onun əyrisini bura birləşdirib, buradan da üzə aşağı seçə bilərdik yumru formada. Bunu düz şəkildə seçməyə çalışdım. Düz xəttlərlə. Bunu da əyri versiyasında. Yəni, hər üç versiyanı götürə bilərsən azalma qrafiki kimi. Amma C variantı asılı deyil, yox. B-də artma göstərib, A-da artıb azalma göstərib, Y-də yenə artıb azalma göstərib. Bizim sualımızın cavabı burada D variantı olacaq. İndi bundan əvvəlki sualda bax. Burada deyir ki,
Kalsium OH2-nin suda məhlulundan artıqlaması ilə götürülmüş karbon qazı keçirdikdə. Bu bayaq dediyim məsələdir. Kalsium OH2-nin üzərindən artıqlaması ilə CO2 keçirilib. Gəl elə bayaq yazdıqlarımı görə geri qaytara bilirikmi? Aha, əla. Bunu da silək, bunu da, bunu da. Deməli, bax, burada artıq ikinci reaksiyandır getdiyini nəzərə almalıyıq. Çünki artıqlaması ilə deyirdi bizə. Yəni, CO2 birinci reaksiyada bunu əmələ gətirdi, sonra da bu əmələ gətirdiyi maddələrlə də reaksiyaya daxil olur. Bir elektrik keçiriciliyinin qazın həcmindən asıllığını göstərin. Yenə də bayaq dediyimiz kimi, CO2-ni biz əlavə eləyirik. CO2-ni əlavə elədiksə nə olur? Əvvəl kalsium OH2 var idi əlimizdə. Qüvvətli elektrolit var idi. Deməli, bunun başladığı yer sıfır olmayacaq. Sıfır olan cavabları çıxıram. Əvvəl bizim əlimizdə nə var idi? Elektrolit var idi. Elektriki yaxşı keçirən maddə var idi. Müəyyən qiymətdən başlamalıdır. Bu aydın məsələdir. Üstündən CO2 keçirdəndə əvvəlcə kalsium karbonat alınmalıdır. Ki, bu da keçiriciliyi azaldacaq. Çöküntü alınıbsa keçiriciliyi azalır. Keçiriciliyi azalacaq. Amma bir müddətdən sonra CO2-ni artıq miqdarda götürmüşük deyə kalsium hidrokarbonat alınacaq və bu da söküntü deyil, axı suda həll olan maddədir. Yəni, bu da elektrolitdir. Elektrik cərəyanını keçirir. Demək ki, əvvəlcə bu nöqtə var, buradakı nöqtə. Bu uyğun gəlir kalsium OH2-nin elektrik keçiriciliyinə. Sonra CO2 ilə reaksiya zamanı get-gedə söküntü alınır deyə keçiricilik azalır. CO2-nin miqdarı artdıqca keçiricilik azalır. Gəlir bura. Burada artıq kalsium karbonat maksimum alınıb. Kalsium karbonatın maksimum alındığı hal bu hala uyğun gəlir, bu vəziyyətə uyğun gəlir. Keçiricilik maksimum azaldı mı? Sonra başlayıb yavaş-yavaş artmağa. Niyə? Çünki kalsium karbonat reaksiyaya girən CO2-nin həcmi artdıqca çevrilib kalsium hidrokarbonata. Yəni, bu nöqtədə kalsium hidrokarbonatın alındığı maksimal nöqtəyə uyğun gəlir. Yəni ki, burada kalsium karbonat CO2 ilə H2O ilə girir reaksiyaya, yavaş-yavaş kalsium hidrokarbonat alınır. Bu da onun bizim qrafikdə gördüyümüz maksimal halıdır. Kalsium hidrokarbonatın maksimal vəziyyətidir. Demək ki, nə oldu? Əhəng suyunun üzərindən CO2 buraxdıqda əvvəlcə çöküntü aldıq, sonra həmin çöküntü suda həll olan duza çevrildi və bunun sayəsində bizim bu əvvəlcədən götürdüyümüz əhəng suyu elektrolit olduğu üçün elektrik keçiriciliyi çöküntünün sayəsində azaldı, sonradan alınan duzun sayəsində də yenidən artdı. Həll olan duzun sayəsində. Deməli, azalıb artma olmalıymış bunun qrafiki A variantı. B-də sabit qalıb sonra azalma göstərir, uyğun gəlmir. C-də də sabit qalma göstərir, bu da uyğun gəlmir. Yaxşı, bu belə. Bunlar da ətraflılardan seçdiklərimdir. Deyir, əhəng suyundan karbon qazı buraxdıqda əvvəlcə məhlul bulandı, sonra şəffaflaşdı. Bu nə deməkdir? Çöküntü alınanda məhlul bulanır. Həmin söküntü ilə CO2 və H2O reaksiyaya girəndə yenidən şəffaflaşır. Çünki həll olan duz alınır axı. Həll olan duzda həll olduqca məhlul yenidən şəffaflaşmış olur. Axı həll olma zamanı biz eyni cinsli qarışıq alırıq və onda da hissəciklər bir-birindən fərqlənmirlər. Adi gözlə mikroskopla fərqlənmirlər. Ona görə şəffaf görünmüş olur. İndi yenə həmin reaksiyalardır, reaksiyalarımız. Şəklimiz də eynidir. Görək bizdən nə soruşulur? Bax, bu cümləni oxuyandan sonra sən bildin ki, söhbət kalsium OH2-nin üstündən CO2 buraxılmasından gedir. 2 dənə reaksiya var burada. Məhlul bulanıb, sonra şəffaflaşıb ona görə. Şəffaf məhlul qızdırdıqda yenidən bulandı. Bu şəffaf məhlul, yəni kalsium hidrokarbonatın alındığı məhlul. Biz bilirik ki, hidrokarbonatlar parçalana bilirlər və parçalananda nə əmələ gətirirlər? Karbonat, CO2 və H2O. İndi bir də mərhələ-mərhələ baxaq.
Əhəng suyundan karbon qazını keçirtdim. Məhlul bulandı. Kalsium CO3 alındı. Sonra şəffaflaşdı, çünki CO2 ilə reaksiyaya getdi. Kalsium hidrokarbonat həll olan duz alındı və məhlul şəffaflaşdı. Şəffaf məhlulu, yəni bu kalsium hidrokarbonat olan məhlulu qızdırdıq. Termiki parçalanma baş verir burada. Kalsium karbonat çöküntüsü alınır, CO2 alınır. Plus su. Məhlulun şəffaflaşmasına səbəb olan reaksiyanın tənliyini yazın. Şəffaflaşması harda baş verdi? Bir dənə bu reaksiyada baş verdi də. Kalsium karbonat plus CO2 plus H2O bu şəffaflaşma reaksiyası idi. Həmin o birinci bənddə bu cavabı yazacaqsan. Reaksiyamız budur. Şəffaflaşma reaksiyası. Məhlulun bulanması zamanı 2 mol karbon qazı reaksiyaya daxil olduqda alınan çöküntünün qramlıq kütləsini hesablayın. İndi sən bu cümləni oxuyanda deyəcəksən ki, axı bulanma 2 dənə reaksiyada baş verib. Birinci bulanma var, sonra şəffaflaşdı, sonra yenidən bulandı. Onu fikirləşdin, sonra sualın davamını oxuyanda görəcəksən ki, bu səndən sırf CO2-nin reaksiyaya girdiyi reaksiyanı istəyir. Yəni, bu reaksiyadan söhbət gedir həmin o sualda. Bundan. Çünki deyir, məhlulun bulanması zamanı 2 mol karbon qazı reaksiyaya daxil olduqda. Burada CO2 reaksiyaya daxil olub karbon qazı. Burada isə alınıb. Deməli, bizə reaksiyaya daxil olan bulanma reaksiyası lazımdır da. 2 mol CO2 reaksiyaya daxil olanda alınan çöküntünün qramlıq kütləsi. Baxın, görüm, əmsallarım düzdürmü? Deməli, burada da bir dənə hər ehtimal yoxlayaq. Çünki reaksiya tənliyini yazıb əmsallaşdırmaq da vacibdir. Ətraflı yazılı cavab tələb edən suallarda, situasiyalarda buna çox fikir verirlər. Məncə bu düzdür. 6 oksigen, 6 oksigen, 2 karbon, 2 karbon, 2 hidrogen, 2 hidrogen, kalsium vardır, 1, 1. Bu birisi kalsium, CO3, H2O. Bu da düzdür. Burada da bir əmsalımız yoxdur. 1 mol CO2 reaksiyaya girəndə 100 qram kalsium karbonat alınır. 100 qramı hardan tapdım? Emirini hesabladım kalsium karbonatın. Emir kalsium karbonat bərabərdir 40, üstəgəl 12, üstəgəl 3 vur 16. Bu da mənə verir 100 qram. Burada ayirləri verib deyə, oradan o emiri rahatlıqla hesablaya bilərsiniz. 2 mol karbon qazı reaksiyaya daxil olsa, deyir, nə qədər çöküntü alınır? Sən də hesablayırsan, tənasibini qurub alırsan ki, cavab eləyir nə qədər? 200 qram. Bu da 3-cü sual. Sonra 6-cı sual. Kalsium hidroksid məhlulundan karbon qazı buraxılmışdır. Yenə həmin şəkli seçək. Mən niyə həmişə şəkillə izah eləyirəm? Çünki belə suallar uzun olanda ilk cümləsini oxuyandan sonra o biri cümlələrə keçəndə ilk cümlə yaddan çıxır. Amma şəkilə baxanda avtomatik o yadımıza düşür. Yəni bu boyda cümləni sadəcə bu şəkillə mən əhatə elədim. Növbəti cümləyə keçirəm. Deyir, bu zaman karbon qazının kütləcə 5/1 reaksiyaya daxil olaraq çöküntü əmələ gətirmiş və 88 qramı artıq qalmışdır. Deməli, CO2 kalsium OH2 ilə reaksiyaya girib çöküntü əmələ gətirib. Qalanı da artıq qalıb. CO2-ni artıq miqdarda götürüblər, amma qalanı da artıq qalıb. 5/1 reaksiyaya girib 88 qramı artıq qalıb. Biz buradan əvvəlcə hesablamalıyıq ki, maddənin 5/1 reaksiyaya girib nə qədər artıq qalır? 5/4 artıq qalır da. 5/4 hissəsi 88 qram olan maddə əvvəl neçə qram götürülübmüş? X bərabərdir. Bundan bunu aparsaq nə qədər eləyir? 110 qram. Karbon qazının qramlıq ilkin kütləsi 110 qramdır. Və reaksiyadan alınan çöküntünün mol sayı. Burada artıq tələb eləmir də bizdən ki,
İkinci reaksiyanı fikirləşək, onunla bağlı nəsə hesablayaq. Konkret olaraq deyir ki, kalsium OH2 ilə CO2 reaksiyaya girib çöküntü alınıb. Sonrası bizi maraqlandırmır. Bu çöküntü alınanda bu qədər CO2 artıq qalıb. Sonraki reaksiyada bəlkə də o artıq qalan kalsium CO2 ilə reaksiya girəcək ha. Sadəcə elə bir ki, prosesi bizim üçün bölüb iki hissəyə. Birinci mərhələsində olan proseslərdən danışırıq hal-hazırda, çöküntünün alınmasından. İndi reaksiyamızda belə idi də, kalsium OH2 plus CO2 alınır kalsium CO3 üstə gəlinsin H2O. Reaksiyadan alınan çöküntünün mol sayını soruşur. 5/1-i reaksiyaya daxil olub demişdi. 5/4-ü 88 idi bunun, özü də 110 idi. 110-un 5/1-i nə qədər deməkdir? 110-u 5-ə bölsəm 22 qram eləyir. CO2-nin öməri normalda 44 qramdır. Buradan hesablayacaqsan. 44 qram CO2 reaksiyaya girəndə 1 mol kalsium karbonat çöküntüsü alınır. 22 qram reaksiyaya daxil olanda neçə mol çöküntü alınar? Deyirsən ki, nə qədər? 0,5 mol.